gördü. Haber şu efirdədi, Böyük Britaniyanın başnaziri David Cameron'un Türkiye'ye 2 günlük resmi seferi başlayıb. Ankara'ya gelen Britaniya hükümet başçısı Türkiye'li əmkarı Əhməd Davudoğlu ile görüşdən sonra birgə mətbuat konferansında da çıxış edib. Cameron çıxışında Britaniyanın IŞİD ekstremistlərinə qarşı savaşı devam etdirəcəyini və xarici döyüşçülərin İraq və Suriya axınının kökünü kəsmək üçün təzyiqləri artıracağını bəyan edib. Cameron silahlı dəstələrə və ya qruplaşmalara qoşulmaq üçün xarici dövlətlərə səfər edən Britaniyalı vətəndaşların pasportlarının müsadirəsinə icazə verən yeni qanunvericiliyi barədə söz açıb. Britaniyalı hökumət başçısı eyni zamanda çıxışında Suriya məsələsinə də yer ayırıb. Suriya məsələsinə gəlincə, məncə mövqelərimiz eynidir. Biz Suriyada siyasi keçid və fərqli hökumət görmək istəyirik. Elə hökumət ki, Suriyada yaşayan bütün insanları təmsil etsin. Məncə bir başlanğıc üçün legitim Suriya müxalifətinə dəstəyi artırmaq lazımdır. Necə ki, bunu bugün Türkiyə və Britaniya edir. Davudoğlu öz çıxışında isə xarici kütləvi informasiya vasitələrini IŞİD məsələsində Türkiyəyə qarşı təbliğat aparmağı da təqsirləndirib. O, heç bir IŞİD liderinin Türkiyə ərazisindən Suriyaya keçmədiyini bəyan edib. Yabancı savaşçılar bütün uluslararası toplum için ve bulundukları ülkeler ve topraklar için komşu ülkeler için de bir tehdittir. Türkiye hiçbir zaman yabancı savaşçıların Türkiye yüzünden geçişine ya da Suriye'deki varlıklarına müsamaha göstermemiştir, göstermeyecektir. Bunun net olarak bilinmesini isterim. Bunun iki sebebi var. Birincisi, bu yabancı savaşçılar her şeyden önce varlıklarıyla sınırlarımızda bizim için tehdit oluştururlar. İkincisi de Suriye halkının haklı davalarına gölge düşürüyorlar. Ankara'da seferiyle Cameron Türkiye'nin ek-terörizm sahesinde daha sık emektaşlığa keşfiyat malumatlarının o cümleden hava reislerindeki sernişinlerin ve ülkede saklanan şüphelilerin kimliği barədə daha geniş mübadiləsinə nail olmaya çalışır.